Salam, real intervyu efirdədir. 2023-cü il Azərbaycan Respublikası prezidenti İlham Əliyevin müvafiq fərmanı ilə Azərbaycanda Heydər Əliyev ili elan olundu və Xəbərsiz ki, Ümummilli liderin Azərbaycan dövlətçiliyinin qurulması ən yeni Azərbaycan tarixinin yazılmasında müstəsna xidmətləri oldu. Bu xidmətlər əslində təkcə Azərbaycan və region üçün deyil, dünyaya bir nümunə idi. Müstəqilliyi yenincə əldə etmiş bir ölkə qısa müddətdə iqtisadi çətinlikləri arxada qoyur, ordu yaradır, təhsil sistemini, mədəniyyəti qurur və dünyaya məs siyasi şəxsiyyətin necə işləməli olduğunu Yəni Heydər Əliyev bax bununla da nümayiş etdirdi. Amma bunların bir tarixçəsi var. Azərbaycanın görkəmli publisisti, xalq yazıçısı Heydər Əliyevin sənadnaməsini yazan bizim yeganə jurnalistlərimizdən olan Elmir Axındova ilə söhbət edəcəyik. Elmir xan hər vaxtınız xeyir olsun. Elmir xanım, ümumiyyətlə Heydər Əliyevin yəni bütün həyatı bir əsəndə sənadnamədir. Bəlkə də hər anı deyək. Amma çox maraqlı məqamlar var. Məsələn, Heydər Əliyev Məhzsə Sovetinin e, sədrinin birinci müavini işləyəndə Hı -hı. Səsəridə. Onda təbii ki, artıq 80-ci illərin ortalarında e, belə məsələlər, belə söhbətlər gəzirdi e, Sovet İttifaqındakı e, məhz Heydər Əliyevin e, Səsəri Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi vəzifəsinə gətirilməsi məsələsi gündəmdə ola bilər. Heydər Əliyev özü bu barədə çıxışlarında danışıb, bildirib ki, bəs o slaydan değildi, ona görə bir hə -hə. münasibət amma mükəmməl fiqur, əsas fiqur Heydər Əliyev idi. Bax istərdik bəli. o hakimiyyət konfliktindən danışaq. Yəni əslində nə baş verdi Sovet İttifaqında? Çox maraqlı bir sualdır. Mənim də 2-ci cilt Kremlin 50-li kitabımda onu oxuyucusunuz. Deməli mən orada çox böyük təfərrüatla bunu özdə öz, öz sözümlə yox Gramikanın sözüylə, Vorotnikovun sözüylə, Belçikanın Belçikanın baş nazirinin sözüylə, xarici mətbuatın sözüylə təsdiq edirəm. Bilirsiniz, məsələ bundadır ki, 83 və 85-ci iləcən Hüdəyr Əliyev siyasi büroda ən güclü fiqura çevrilmişdi. Qarbaçov içki meydan yanında. Heç kim idi. Mənə maraqlı söhbətlər, məsələn, Həsən Həsənovla eləmişdi. Bir dəfədir gəldim Heydər Əliyev üçün yanına. Nəsə məsələ həll olmayıb. Ona Qarbaçov zəng eləmişdi. Qarbaçov zəng eləyərək mən başa düşdüm ki, Mikhail Qarbaçov hələ o vaxtı katib idi, adi katib idi. Heydər Əliyev də nəsə xahiş eləmişdi ki, o hansısa məsələlərini həll eləsin. Çünki Heydər Əliyevic ə mələ Sovmin deyilən bir quruma rəhbərlik eləyirdi. Kov komissiya pa operativnom voprosom. Faktiki olaraq onu böyük bir Sovminə çevirilmişdi. Və Heydər Əliyev faktiki olaraq deməli bütün idarəetməni öz üzərində cəmləşdirmişdi. Heç kim nə Rişkov sonradan, nə yox Heydər Əliyev Sovminin əz özəyi idi. Və nə baş verdi, deyim sizə. 94-cü il ə, baş verir, Çirnenko gəlir. Həm ə, Andropov, həm də Çirnenkanın vaxtında Heydər Əliyev birinci fiqur idi siyasi bir ota. Siz baxın, o vaxtın şəkilləri məndə var. Sağ tərəfdə əvvəl ə, Andropovun sonra Çirnenka yanır. Kim də yanır? Heydər. Həmişə də belə olub geri gəlmiş ki. Həmişə Gorbachev-a baxırdın 5-ci yox, 6-cı sırada hardasa dayanırdı. Çox maraqlı bir şey. Bu şəkil çox şeydən xəbər verir. Başa düşürsən? Bütün Andropovun söhbət Çirnenko ilə danışıqlarında Heydər Əliyev birinci dia otururdu sağ tərəfində. Və hamı da belə hesab eləyirdi ki, Heydər Əliyev bunların deməli layiqdir. O varisidir də, o varis olacaq. Və bu xaricdə formalaşan fikirdi. Sovet İttifaqında yox. Yenidə Həsən Həsənovun söhbətinə qayıdıram. Həsən Həsənov Belçikaya getmişdi. Bu ərafədə Çirnenko ölür. İ e buna deyirlər ki, Belçika əsas televiziyalardan ola, bir kanalı açın, orada maraqlı bir veriliş olacaq. Bu da baxırdır nə olacaq, bizə nə aid ola bilər. Görür ki, danışıqlar ki, Chernenko rəhmətə gedir və Chernenkonun deməli bir şəklinin yanında sağ tərəfində Heydər Əliyev şəkli peydo olunur. Və Belçika televiziyasında deyirlər ki, Ən layiqli. Ən, ən gözlənilən kandidat Heydər Əliyev. Amma bu da nə etmə məsələsi yəqin ki, əsas. İndi e, deyir ki, amma bu olmayacaq yəqin. Çünki o slaydan deyirəm Süleyman. Bunu da açıq deyirdilər ona. Deyirdilər. Sonra ə, <laughs> mənə də maraqlı bir söhbətdir Ziya Yusifzadə eləmişdi. Ziya müəllim o ərəfədə də Moskvada idi, Heydər Əli ilə görüşüb, bir Heydər Əli Mən KGB-də olmuşam, SSR KGB-sında. Hamı sizdən danışır. Hamı istir ki, siz deməli, Yansek olasınız. Onun üçün bu yaxşı söhbətlər değildi, çünki bilirdi ki, o Qarbaçov ya kim olacaq da, o həsəd aparacaq, o da buna qıcıqlandırıcı bir şey olacaq. Dedi bu mənim xeyrimən deyil bu danışıqlar. Siz bilirsiniz ki, mən hakimə doğrunda heç vaxt vuruşmamışam. Hakimiyyətdə də gözüm yoxdur. Bura gətirmişdin məni. Andropov, mən ona vəfalı olmuşam. Çirnenko edevolju Qarbaçov da mənim dostumdur. Kim olacaq, olur olsun. Mən mübariziyə girişməyəcəm. Amma bu söhbətlər mənim xeyrimə yox, mənim zərərimədir. Xarici mətbuat yazır, xarici televiziyalar. Xaric çox istəyirdi ki, Heydər Əliyev deməli olsun başkadi. Və mən sizə deyim ki, sonra da Qarbaçov dövrü qutarına yaxın, hətta Ordadakı insanlar da etiraf eləyirlər ki, kaş ki o vaxtı biz səhvə yol verməyidik. Kaş ki o vaxtı ki, biz Heydər Əliyevi seçərdik. Onda esir dağılmazdı. Mən də bunlara mənaqı bunlarla müsabəə eləyirdim bu kitaba görə. Həm Liqatiov Vorotnikov prima, amma indi dedim ki, nə yaxşı ki siz seçmədiniz onu baş qətib. Çünki esir də dağılmazdı. Biz də Heydər Əliyev prezident kimi görməzdik. Nə yaxşı ki, o seçilmədi o vaxt. Qarbaçov seçildi. Hamı da deyir ki, Qarbaçov onunla düşmən idi, Qarbaçov istəyirdi onu çıxartsın. Əsla düzgün deyil. Mənim öz mövqeyim belədir. Mənim faktlarım var ki, Mikhail Qarbaçov Heydər Əliyevə böyük hürmət bəsləyirdi. Və bir faktı deyim sizə. Mikhail Qarbaçov hakimiyyətə gəldi 85-də. 85, 86, 87-nin axırına qədər Heydər Əliyevlə işlədi. O vaxta can köynə palit bürodan qatan bütün qalan insanları xaric elədi palit bürodan. Heydər Əliyev qalmışdı. Tək Heydər Əliyev idi köhnələrdən. Hamısı getmişdi. Qrişin getmişdi, Nəmramanov getmişdi. Hamısı çıxartdı. Heydər Əliyevin böyük hürməti var idi. Sadəcə qarbaçon ətrafı ilk növbədə bilirsiniz kim? Şaxnaz Aryana Qanbekan, o er bədnam ermənilər Bir də Yakovlevnan Ligaçov, İstämirlər Heydərəli. Onun vesinə görə, onun populyarlığına görə onun, bilirsən, o imkan vermirdi ki, səf addımlar atsınlar, istər daxili siyasətdə, xarici siyasətdə. Bəlkə də yeganə politburonun üzvü idi ki, politburoda əks fikirlidir. Əks fikir söyləmək politburoda xoşlamırdılar. Həmo yerə ən fikirli olsun. Olmayısı Heydər Əliyev çəmişə əks fikir söyləyir. Qarbaçov Heydər Əliyevi ən axırda istifaya göndərdi, təziq aldı. Təziq altında. Bəli. Bax mən təəffüt etməmsə də sizin kitabınızda da var bu gecə yarsı suigəst. Hətta filmdə çəkilib. Andrei Karolovun bir sözü var idi, deyir ki, indi nə Sovet ittifaqı var, nə də siyasi büro, amma Heydər Əliyev var Bəli. və budur. Bəli. Hardadılar olar? Həmişə mən deyirəm, həmişə Hardadlar olar? Bunlar köhnə politburo üzləri, nə bilim, onlar böyük-böyük -böy sahənin rəhbərləri idi. Harda? Kimlər olar yadə sal? Heç kim. Yaqovlev, Neprimakov, Gorbacov, Gorbacov mənfi bir fiqur oldu dünyada. Amma Heydər Əliyev siyasi qluba kimi, siyasi geniy kimi tarixdə əbədi qalacaq. Azərbaycanın qurucusu kimi qalacaq. Əmirxanım, Heydər Əliyev 93-cü ildə hakimiyyətə ikinci dəfə qaydandı. Əşqəsiz ki, siz artıq bu dövrü birbaşa izleyen jurnalist olmusunuz. Görünür bu da kitab. Hələ bu kitablardan dörün, bir hissəsidir. Qayıdış dövrünün neçə səhifəsi var? 70 700 səhifəsi. Hələ mən deyərdim ki, bu Salmanın bir hissəsidir. Bir hissəsidir, hə. İmran xan, ümumiyyətlə varaqlı fakt birisindən ibarətdir. Yəni hər dəfə biz bu məsələyə toxunanda bir vətəndaş olaraq heyranlanırıq, bir insan olaraq ən azından. Hı -hı. Kəmi 2 il ərzində müstəqillik əldə etmiş ölkə, yəni Çox çətin vəziyyət, iqtisadi vəziyyət. Demək olar ki, ağır, ölkənin hər hansı bir ehtiyat fondu yox. Hakimiyyət davası gedir, Qarabağ yavaş-yavaş çıxal -yavaş olunur Ermənlilər tərəfindən. Və belə bir vaxtda Heydər Əliyev böyük bir məsuliyyəti üzərinə götürdü 93-cü ildə. Yəni bunu hər lider götürməz. Maraqlıdır, bax siz 93-cü ildən etibarən bütün bu prosesləri görmüsünüz. O məsuliyyəti çiyinlərininə götürən Heydər Əliyev Yəni nədən başlamaq niyyətində idi? Birinci plan nə idi? İlk addımlar Ali Soveta gəlməyi, daha sonra prezident seçilməyi, amma yenə də ölkədə vəziyyət çox pis idi. Bax, o dövrü istəyirdik, bir qədər yenə də şərh edəsiz. Əslində Heydər Əliyev Azərbaycanı necə bir vəziyyətdən xilas etdi və o məsuliyyət hissi hardan gəlirdi? Yəni hər bir dövlət xadiminin hər bir şəxsiyyətin o gün məsuliyyəti ola bilməz çünki bu hazır qurulmuş dövlət sistemi deyildi. Dövlət sistemi yox idi. Heydər Əliyev hakimiyyətə tək gəldi. Komandasız. Ə deməli ordusuz, siyasi və hərbi qüvvəsiz. O tək qaldı gəldi. Tək. Onun da yanında kim var dancaq? Xalq. Bu doğrudan belə idi. Hamı onu istəyirdi. Və baxın, sizdirsiz 93-cü ildə hələ prezident seçilməmişdi. O gəldi 9-unda. İlk görüşü harda oldu? Hara getdi? Akademiyə getdi. Milli Elmlər Akademiyası. Orda tək jurnalistlərdən mən olmuşam. Necat olmuşdu. Bir dən deyəsən aslan aslanıb. Heç kimi çağırmadı. Məni çağırdı, bir də o ikisi. Biz orada olmuşuq. O Ziyallarla görüşdü. İlk görüş. Sonra getdi o. Ziyalların mövqeyini öyrənməyə çalışdı. Ziyallar ikinci planda idi. O Xolcəbəz yar. Hansı ki o zialları özü qoyub getmişdi 80-ci illərdə yetişdirmişdı o zialları. O ziallara inanırdı. Və ziallar 91 və 92-ci ildə yeganə qüvvə o ol qüvvə oldu ki ona qarşı çıxmadılar. Bunun sonra yaşlar tufağın qurultayında dedi 97-ci ildə. Kim çıxışdı? Çıxışırdı parlamentin normal. Çıxırdı Baxtyər və Xabzadə. Biz bunu bilirik də. Yox ki. Kim Heydər Əliyevi qarşıladı və qəbul elədi qurultayda 91-ci ildə yazçılar da yazçılar yazçılar. Bəli, ona 21-ci ziyallara getdi arxalandı. Ziyallar onun arxasında durdu. Və əlbəttə ki, xalq. Tək idi Heydər Əliyev, amma xalq arxalandı. Bax, əsas məsələ budur. Və əlbəttə ki, gələndə ilk növbədə o bizə deyirdi ki, mən gəlmişəm ki, əlbəttə ki, Azərbaycanı xilas eləyim bəs siz e, mənə danışırlar çox mötəbər insanlar ki inanmırlar indi Stohedər işte, istilasıda bütün Azərbaycanı Azərbaycan üç yerə bölünürdü, cənub gedirdi İran'a, şimal gedirdi Rusiyaya, qalırdı Balacaqır Şamaxıq quberniyası və də Bakı. Belə planları özləri görüblər bizim kəşfiyyat orqanlarımız. Kağızda var idi sənəd. Və idarəli bunu Milli məclisdə amma bilərək də xalqı təşvişə salmamaq üçün danırdı. Deyirdi, deyir, heç bir plan yoxdur. Bizə düşünməyəyik. Plan Aha. da vardı, bu planın qarşısında alındı. Heydərək hamınız bilirsiz ki, Tuci getdi Moskva istiqamətində, SNQ-ya girdi. Müdriklik bir addım oldu ki, oradan təhlükə sovuşdu. İlk növbədə əlbəttə ki, nədən başladı? Çox fikirləşirdik, nədən başlasın? Dağlı Qarabağ problemi nədən? Əlbəttə ki, hərbi quruculuq amma nefs strategiyası bizi xilas elədi. 94-cü ildə görünməmiş bir iş, görünməmiş. Niyə görə biz diri əsrin kontraktı? Görünməmiş iş ki, müharibə eliyən ölkədə belə kontrakt bağlandı. Heç vaxt biz şey... prosesdə olmamışıq. Burada birinci biz Maraq məqamlardan can... istəyəcək danışaq. Maraq məqam ondan ibarətdir ki, heç kimin namırdı bir bu kontrakt bağlanıla bilər. Rusiyaya qarşı çıxmışdı buna. Rusiya qarşı çıxıb. Nəyidir e, Heydər Əliyev Lukoil-a 10% verdi. Bu ilə də Rusiyanın əlini bağladı. Görün. Mən sonra Əbilfəz Elçibeyinlə görüşmüşəm. O vaxtı 95-ci ildə idi. Onla böyük müsahibəli qəzetə götürmüşəm. İnanmırdı ki, mən ondan götürəcəm. Sürdü xanım, mən sənə yaşı yanılırdım. Sən mürəzət əsl jurnalistsən. Böyük bir müsahibə götürdü. Və orada deyirdi mənə. Yo, mən Heydər Əliyevlə qətir hazdı deyiləm. O Lukoil-lar Rusiyaya qətiyyən verməməli idi 10 faizi. Ya quru bax, ona görə siz müxalifətdəsiz, o isə prezident kürsüsündə. Ona görə siz kontraktı bağlaya bilmədisiz, o isə bağladı. Çünki o bunu elədi. Müdrik addım atdı. Bilirsən, gələcəyi görmək lazımdır da. Gələcək. Amerikonsu da bizim tərəfimizdə idi. Amerika istəyirdi də bu kontrak bağlansın. Avropa, Rusiya qətiyyən istəmirdi. Əlbəttə ki, bilirsiniz, bax bu 3 addım hərbi quruculuq Hərb, Hərbirdən başda siz də yadınızdadır necə hə şey gedirdi Öncəbiyə, necə sağaldaqlar. Bəli, sən gəldin məşhur bir şəkil var e, onun. Onlara e, hədiyyələr verirdi. Hətta orada Tofiq Abbasov mənə danışırdı ki, biz getdik Öncəbiyə və bizə dedilər ki, Ermənilər bildi ki, prezident burdadır. Bura bombardman edə bilər bu sahə. Heydər Əliyev, Heydər Əliyev orada 10 nəfər, ya yəni, neçə nəfərəsə, o verməli idi də o ordeni, ordina medalı da dövlət təltiri onu qurtarmamış, çıxmadı oradan. İch häng kimi başladılar oranın bombardman eləmi. Bilirsiniz, bu nəhəng, nəhəng bir sima haqqında. Saatlarla biz danışa bilərik saatlarla. Nu no, mən görmüşəm onu 91-ci ildə mən görmüşəm onun Ağçıvanda. Ağçıvanda no, da getmişdiz. Nu bir neçə dəfə. Mən görmüşəm onu 93-cü ildə. Bilirsiniz, hamı deyir ki, bu necə ax ola bilərdi ki, bu gəlsin? və qorxmasında Gəncəyə getdi Surət Hüseynin görüşünə. Parlamentin qarşısında orada canavarlar oturmuşdu. Onların qarşısında onları inandıra bildi. Bu çox maraqlı bir hekayətdir. 96-cı il biz Rumıniya, Bolqariya səyahətindən qayıdırıq. Bizi qəbul eləyir. Mən Yaşlar Təqaqın katibi kimi komanda orada nümayəndə heyətinin üzvü idim. Və qada užə bezrimkilər çıxanda Siyavuş Məmmədzadədir, Fik Zəki Mən ayaq saxladım. Dedi Elvira, nəsə sözüm var. Ha hə, mən o vaxtı bir jurnalist kimi bilirdim ki, Heydər Əliyev qarşısılıq gətlər hazırlanır. Nəsə terrorlar hazırlanacaq. Söhbətlər gəzirdi. Bu biz bilirdik. Dedim mən sizdən nigaranam Heydər. Nə oldu? Necə nə məsələdir? Dütpə kimsiz az xarici uçarsınız. Samolyotda az oturarsınız. Bu baxdı mənə. Dedim mən sizdən nigaranam. E o belə elədi. Onun projesi var idi belə. Məsə get, gedə bilərsən. Allah bilir ki hələ mən bu xalqa lazımanam. Biz endik. Biz endik. 1 aydan sonra bəlli oldu ki bizə qarşı bu söhbətləri danışa-danışa Heydər Əliyev ilə şəxsən mən bizə qarşı iqla, strela, Zenit ne raketnı kompleks tuşlanmışdı. Və samolyot səmti dəyişirlərindən sonra səmti dəyişdi. Biz başqa səmtdən gəldiyimizə görə bizi vurmadılar. Deməli bu orduncu bildi ki, nəysə alınməyəcəy olların deməli teraktdır. Hər şey yaxşı olacaq. Mən buna deyirəm ki, nigarana şədirə. Şey bu da deyir niyə yaral olmaz, hər şey yaxşı olacaq. E, biz düşürük, bilirik ki, bizə qarşı axı iqla tuşlanmışdı. Bax bu nə məsələdir? Və e, doğrudan da nə qədər çox pis yasaq, danışsaq, o qədər də çox hələ e, bizə ehtiyac olacaq ki, bu araşdırmaları biz aparaq. Əmirxanım təşəkkür edirik. E, Maraqı müsahibəyə görə və ümumiyyətlə əslində Heydər Əliyevlə bağlı xatirələr və onun e, bir siyasətçi bir şəxsiyyət olaraq çizgilərinin açılması mən düşünürəm ki, əslində 1 ilin kifayət deyil. Də Çünki söhbət ə, tamamilə ə, xaraba qalmış, tamamilə xaos vəziyyətində olan bir ölkənin quruculuq yoluna çıxaran böyük şəxsiyyətindən gedir. Qeyd etmək istəyirəm sizə. Real intervyunun həmsöhbəti Azərbaycanın görkəmli publisisti, diplomat, xalq yazıçısı Elmira Xundova idi. Salamat qan.